Sovet İttifakı dağıldıqdan sonra müstəqilliyini əldə edən Azərbaycanın əsas vəzifələrindən biri də sərhədlərini qorumaq idi. Qurudan Rusiya, Gürcüstan, İran, Türkiyə ilə sərhədlərin qorunması nə qədər məsuliyyətli idisə, Ermənistanla sərhədi qorumaq bir o qədər çətin idi. Xidmətin ilk günlərindən sərhədçilərimiz ermənilərin təxribatlarına qarşı davam gətirirdi. Birinci Qarabağ müharibəsində düşmənlə döyüşən sərhədçilər 1994-cü il atəşkəsindən sonra quru və dəniz sərhədlərinin qorunmasına xüsusi diqqət yetirməyə başladı. Sərhədlərin qorunması müasir texnika və peşəkar heyət tələb edirdi. Hər bir istiqamətdən sərhəd pozucuları və təxribatın qarşısını almaq, Xəzərdə karbohidrogen yataqlarının və buruqların təhlükəsizliyini təmin etmək, narkotik qaçaqmalçıları ilə mübarizə, bu və digər təhlükəsizlik tədbirləri sərhədçilərin üzərinə düşürdü. Xidmət həcmi çox böyük idi. 2002-ci ilə qədər Milli Təhlükəsizlik Nazirliyinin tərkib hissəsi kimi fəaliyyət göstərən sərhədçilər sonradan ayrıca qurum kimi fəaliyyət göstərdi və Dövlət Sərhəd Xidməti kimi tanınmağa başladı. Lazımi texnika və gəmilərlə silahlanan Dövlət Sərhəd Xidməti Xəzərin Azərbaycana aid olan hissəsini tam nəzarəti götürdü. Eləcə də yaşıl beretlilər kimi tanınan çevik hərəkət dəstəsi sərhədlərdə baş verə biləcək istənilən təxribatın qarşısını almağa daim hazır idi. 24 saat döyüş hazırlığında olan, daim xidmət edən, soyuq, çovğun, qızmar yay, tufanın varlığına fikir verməyən sərhəd xidməti durmadan inkişaf edirdi. Sovet dövründən adətən alışmışdıq ki, sərhədçinin silahı avtomat, texnikası ən yaxşı halda zirehli transportördür. Azərbaycanda müasir texnologiya və silahlara üstünlük verən sərhədçilərə baxanda belə təəssürat yarana bilərdi ki, Dövlət Sərhəd Xidməti özü bir ordudur. Durmadan keçirilən və ümum qoşun təlimlərinə yaxın hazırlıqların, döyüş helikopterləri və dronlara xüsusi diqqət ayıran sərhədçilərin belə silahlanmasının bir amalı var idi. Torpaqları işğaldan azad etmək. Vətən müharibəsi başlayanda Dövlət Sərhəd Xidməti bütün qüvvəsi ilə irəli atıldı. Dövlət Sərhəd Xidmətinin vətən müharibəsində göstərdiyi bacarıq, fərasət, hərbi fənlərin əksər hissəsi hələ də hərbi sirr olaraq qalır. Amma onu demək mümkündür ki, düşmənin Qarabağda hava hücumundan müdafiə sisteminin aşkar edilməsində xüsusi rolu və bacarığı danılmazdır. Düşmən Qarabağda sərhədçilərin haradan və nə ilə zərbə endirəcəyini anlaya bilmirdi. Məhz Dövlət Sərhəd Xidmətinin yaşıl beretləri unikal əməliyyatla bir gündə 100 kilometrdən artıq irəliyə bilmişdi. Cənub sərhədi boyu irəliyən sərhədçilər Ermənistanla sərhədə çıxaraq əl çatmaz Şükrataz və Bartak massivinə qalxanda düşmən hər tərəfli məhv edilmişdi. Kapitulyasiya aktından sonra sərhədçilər dərhal Ermənistanla sərhəd zonasında yerləşməyə başladı. Dövlət Sərhəd Xidməti ərazinin çətinliyinə, minalı sahələrin bolluğuna baxmadan sərhəd yanı ərazilərdə məskunlaşır, yollar çəkir, bütün yüksəklikləri nəzarətə alırdı. Bugün də Dövlət Sərhəd Xidməti işğaldan azad ərazilərdə, sərhəddədir. Sərhədçilər 100% Azərbaycan sərhədlərini qoruyur. Əsl döyüşçü olduğunu göstərən sərhədçilər sübuta yetirdi ki, Azərbaycana göz dikən tam məhv edilir. Hər an bizi qoruyan 102 yaşlı sərhədçilər. Bayramınız mübarək.